İranın hərbi hava qüvvələri isə Azərbaycanın dövlət sərhədlərini yenidən pozub. Bugün axşam saat 6:02 dəqiqə işləmiş İranın hərbi hava qüvvələrinə məxsus 2 qırıcı təyyarə Xəzərin Azərbaycana məxsus sektorunun cənubunda dövlət sərhədlərini yenidən pozub və 50 dəqiqə müddətində Azərbaycanın hava məkanında uçuşlar edib. Turan agentliyi hərbi mənbələrə istinadən xəbər verir ki, İranın qırıcı təyyarələri son bir neçə gün ərzində etdiyi uçuşların sxemini yenidən təkrarlayıb və Bakıdan 180 kilometr cənubda yerləşən alov strukturu üzərində uçuş edib. Axşam saat 6-ya yaxın İranın qırıcı təyyarələri Xəzərin Azərbaycan sektorunu tərk edərək öz bazalarına qayıdıb. Bu arada Türkiyə hökuməti Xəzərdə baş verən hadisələrlə bağlı öz rəsmi mövqeyini açıqlayıb. Rəsmi Ankaranın mövqeyindən ibarət ki, İran qoşunları Azərbaycana təcavüz edərsə, Türkiyə ordusunun gücü ilə üz-üzə qalacaq.